Salam. Salam. Özü təqdim edəcəm. Əsədə Vahidə Əli qızı. Əsədə Vahidə. Bəli. Ayda xanım burada yaşayırsınız? Bəli. Nə qədər vaxtdır burada yaşayırsınız? Nə bilim, bir aydır, bir aydır. Çoxlu burada yaşayıram. Çoxlu burada yaşayırsınız? Bəli. Bəs sizin bu vəziyyətinizi gəlib görən kimsə harasa məlumat verir mi? İcraya getmişəm, icra mən evi salata vermiyə abdurdu. Ev vermir? Yox. Müraciət eləmişsiniz özünüz? Hə. Uşağınız neçə aylıqdır? 2 aylıq. 2 aylıqdır. Bəs başqa elə burada çöldə qarşı gecədir? Bəli, hə. Nə ilə dolanırsınız, nə yiyirsiniz? Nə bilim, bu sabez verir, bir də burdakı uşaqlar, çaycılar uşaqlar verir. Çaycılar uşaqlar, sabezdə işləyənlər, işçilər verirlər, bəli, yemək bəli. Sad verirlər. Hə, bəli, yoldaşım var. Nə iş görür yoldaşım? Yoldaşım Rafdan yanında işləyir. Ki uşağında burada sana uşaqlar evindədir. Yetimlər evindədir, uşağında. Hə. Bəs bu uşağa nə yedizdirirsən? Bu uşağa yemək. Biri ana südü, bir də yemək. Ana südü yiyir. Bəli. Bəs sən özün uşağa ana südü versən, özün nə tər dolanırsan ki? Nə bilim, özüm buradan dolanırda qarış. Bir sosial verir, bir də ora. Sosial nə verir sənə? Yemək, hə. Yemək verirlər. Ay, sağ ol. Amma belə sosial yardım pul kimi heç nə vermirlər sənə. Yox, hələ dokument düzəldəsən, qardaş. Hələ dokument düzəldəsən. Hə. Bəs ətrafdakı insanlar köməkliyə edirmisən? Hə, eləyir. Namazılanlarımız eləyir. Metisiz adı gedib gəlim. Kömək eləyir, sağ olsun uşaqlar. Kömək eləyirlər. Bəs uşağa indi yeməyə zadı haradan alıb verirsən? Yeməyə yoldaşım pensiya almışı, mən də aldım qadına. Hə. Bəs indi bu uşağın, bax, bir 10 gündən sonra soyuqlar düşəcək. Hə. Neçə aylıqdır uşaq? 2 aylıq. 2 aylıqdır. Xəstəxanada oldu uşaq? Bəli. Hə. Hə. Yəni, nə tər baxdılar xəstəxanadasın? Yaxşı. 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 Bəs indi bu uşağın peyvəndləri, zadı hamısı vurulur? Hamısı vurulur, qardaş, bəli. Yox, indi, yəni, hələ 2 aylıqdır, bunun peyvəndləri davam edir, vurulur mu? Bəli, hə, vurulur. Bəs yoldaşın harada yatır? Burada, döşəyin üstündə. Döşəyin üstündə. Bəs sən harada yatırsan? Taxtada. Burada, taxtanın üstündə. Bəli. Bəs uşaq? Uşaq kariskada. Kariskada. Amma sən taxtdan üstə yatırsan. Bəli, bəli. Bəs harada yuyunursunuz, nə qarırsınız? Meçidə. Meçidə gir, yəni. Bəli.